Son illər Kür çayının Salyan və Neftçala rayonları ərazisindən keçən hissəsində suyun səviyyəsinin həddindən artıq aşağı düşməsi nasosların tam gücü ilə işləməsinə və əkin sahələrinin suvarılmasında çətinliklər yaradırdı. Xüsusilə Neftçalada vəziyyət daha gərgin idi. Dəniz kürə qarışdığından çayın suyu şorlaşmış, hətta sözü gedən bölgədə içməli su problemi də yaranmışdı. Bölgələrdə yaranan bu çətinliklər artıq arxada qalıb. Daha ətraflı sürətdə. Kürün deltasında su aşıran bəndin tikilməsi çayda suyun şoranlaşmasının qarşısını almaqla yanaşı nasosların normal işləməsini də təmin edib. Hazırda Salyandakı 2 aqregatlı Kürkənd və 20 min hektara yaxın əkinə yararlı torpağa xidmət edən Birləşmiş Baş Aqquşa nasos stansiyaları tam gücü ilə işləyir. 29 ədəd nasos stansiyası mövcuddur ki, Kür çayı üzərində və yeganə su mənbəyi də bildiyiniz kimi Salyarın yeganə su mənbəyi Kür çayıdır və müəyyən vaxtlarda bu suyun götürülməsində müəyyən çətinliklər olsa da hazırda görülmüş tədbirlər nəticəsində Salyan rayonu ərazisində nasos stansiyalarının işlədilməsində heç bir çətinlik yoxdur. Neftçala magistral kanalı nasos stansiyası hazırda su ehtiyatlarından səmərəli istifadə olunmasında mühüm rol oynayır. Nasos stansiyanın ümumi məhsuldarlığı saniyədə 14,4 kub metr, xidmət etdiyi əkin sahəsi isə 20.205 hektardır. Qeyd edək ki, Mingəçevir su anbarından buraxılan suyun həcmi artırılaraq saniyədə 160 kub metrə çatdırılıb. Bu da nasos stansiyalarının daha məhsuldar işləməsinə imkan yaradacaq görülən tədbirlər nəticəsində Neftçalada içməli su problemi də həllini tapıb. Belə ki, Neftçala şəhərinə uzunluğu 78 kilometrlik 2 magistral su kəməri çəkilib. Bu isə 80 minən artıq sakinin su probleminin həlli deməkdir. Neftçala şəhərinin su şəbəkəsi 144 kilometr, kanalizasiya şəbəkəsi isə 140 kilometr olaraq layihələndirilmişdir. Hal-hazırda 144 kilometr su şəbəkəsindən 140 kilometri artıq icra olunmuş. Hal-hazırda gördüyünüz bu sahədə kanalizasiya şəbəkəsinin 140 kilometr kanalizasiya şəbəkəsindən 10 kilometrinin artıq icrasının özünüz şahidisiniz. Neftçala şəhərinin su və kanalizasiya şəbəkəsinin yenidən qurulması işləri paralel olaraq həyata keçirilib. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, İTV Xəbər, Salyan, Neftçala.